Səbail rayonunda oğurluq edən şəxslər saxlanılıb. Rayon polis idarəsinin 9-cu bölməsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbiri nəticəsində əvvəllər məhkum olunmuş Emil Məlikli saxlanılıb. Onun Səbail rayonunda 2 binanın saxlanc yerindən məişət əşyaları, bir nəqliyyat vasitəsinin yan güzgüsünü və 3 evdən geyim əşyaları oğurladığı məlum olub. Emil Məlikli zərər çəkən şəxslərə ümumilikdə 3000 manata yaxın maddi ziyan vurub. Həftənin birindən keçəndə gördüm paltara rastlayıb məhlələrin birində. Götürdüm onları, yığdım kloka, oğradım, apardım, yığdım evə. Əfəndiyev küçəsindən keçəndə gördüm ki, samavar var. O da yəni həyətlərin birindədir. Samavar yerdədir. Samavarı da götürdüm, apardım, satdım tanımadığım şəxsə 20 manata. Infinity markalı maşın dayanmışdı, qara rəngdə. O Infinity-nin sağ güzgüsünü götürdüm, söktüm, yenə də həmsinin onu da apardım, satdım, tanımadığım şəxsə 65 manata. Səbail rayon polis idarəsinin 39-cu polis bölməsinin əməkdaşlarının həyata keçirdiyi əməliyyat zamanı isə rayon ərazisində yerləşən sahil bağındakı fəvvarələrin elektrik kabellərini oğurlayan paytaxt sakini Azər Məmmədov saxlanılıb. Onun müxtəlif vaxtlarda həmin parkda uzunluğu 900 metr, dəyəri 2500-3000 manat olan elektrik kabellərini oğurladığı məlum olub. Azər Məmmədov kabelləri yandıraraq misalında metal qəbulu məntəqələrindən birinə satıb. Fəvvarələr bağından 26-lar komissar bağının köyünə yerində yerləşir. Bağdan, fontandan su olmayanda ora düşmüşəm, oradakı kabelləri qopardmışam. Gedib sonra onu çoğluqda, boşluq yerdə yandırıb, mis kimi gedib mis əlvan metal qəbulu yerlərini satmışam. 70 manat pul əldə etmişəm əvəzində. Saxlanılan şəxslər barəsində toplanan materiallar Səbail rayon polis idarəsinin istintak şöbəsinə göndərilib, araşdırmalar davam etdirilir. Emil Məlikli və Azər Məmmədovun qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə ərazi üzrə polis idarəsi bölməsi, habelə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi ilə əlaqə saxlayaraq məlumat verə bilər.